Azərbaycan Konstitusiyasına əlavə və dəyişikliklər edilməsi məqsədilə sentyabrın 26-sında keçirilən referendumla əlaqədar ölkəmizin İspaniya Krallığındakı səfirliyində yaradılmış seçki məntəqəsində səs vermə keçirilir. Azərbaycan Respublikası Konstitusiyasına, seçki məcəlləsinə və digər müvafiq qanunvericilik aktlarına uyğun aparılan ümumxalq səs verməsi yüksək seçici fəallığı ilə fərqlənir. Səs vermədə İspaniyanın 17 bölgəsində daimi və müvəqqəti yaşayan, həmçinin təhsil alan və qısa müddətli səfərdə olan həmvətənlərimiz fəal iştirak ediblər. İspaniyada yaşayan ən yaşlı vətəndaşımız 85 yaşlı Gülbacı Axundova səs vermədə iştirakından məmnunluğunu ifadə edib. Məntəqədə heç bir qanun pozuntusu qeydə alınmayıb. Seçkiləri yüksək səviyyədə təşkil etdiyimə görə öz minnətdarlığımı bildiririm. Mən də indi işdən çıxıb gəlmişəm ki, seçkilərdə iştirak edeyim və təbii ki, bu referendumda öz vətəndaş mövqeyimi ortaya qoyacağam və referendumun yüksək nəticələr göstərəcəyinə əminəm. Hesab edirəm ki, bugünkü dəyişikliklər, bugünkü konstitusiyanın dəyişikliklər Azərbaycanın gələcəyi üçün çox uğurlu olacaq. Referendum Azərbaycan Respublikasının İspaniya Krallığındakı səfirliyində baş tutmuşdur. Biz də öz səsimizi verdik. Sevda Cəfərova, Aygün Əliyeva, Elmin Laçınov, Azərtac, Madrid.